güzel. Hadisenize baş verin. Hadise iş yerine baş verin. Ha? Müsahibe alınlar, benim gelecek. Evet. Müsahibe alınlar. Buyurun. Çay bağında hadise baş verir. Afsat'tan iş yollaşan arasında 3 nəfər toplaşıb. Sözümüz səhv geldi. Sadece ben dalaşmadım. O birinci vurdu ve dava dalaş oldu. Mənim bugün saldılar. Baxma olarak da sonra. Bəli. Baxın burası şiş. Paltanın cırıq cırıq. Şikayet eləmişsiniz da polisə? Bəli, polisə gəlmişəm. Hal-hazırda müzakirəyə gedirəm. Oldu, buradayıq. Uğurla, indi çıxışda görürsüz. Çəkiyorum.